İnsanı göylere uçurar hayal, ürekte hoş niyet, hoş dilek olsa. Sefere çıkıram demezler eğer, menzil yakın olsa, yol göde olsa. Herden kasırgalı, herden tufanlı, herden alovlarla, odlarla dolu, ne ezel ne ahır bilmez uzanar, mənalı, məqsədli bir ömür yolu. Səfərsiz qalmadı vurğun bircə gün, evdə qalanda da o yolda oldu, ceyranın cüyürün düşüb izinə, ovda olanda da o yolda oldu. Bir məcraya saldı çəkdi qələmlə, o xram çayını, arazı, kürü, enişli, yoxuşlu, daşlı, kəsəkli, şərəfli bir yoldur sənətkar ömrü. Yola çıxan zaman bildim ki yəqin, güclüdür köhlənin, xoşdur niyyətin. Səni arxasınca çəkib apardı, yorulmaz yolçusu əbədiyyətin. Tərəddüd etmədin uzun səfərdə, dincinə almadın sən neçə qış yaz. Yollar, çətin yollar uzun olsa da, bilirdim bələddir köhlənin azmaz. Daha da boy atsın dastanın ey dost, natamam qalmasın onun bir qolu, uzaq üfüqlərdə uca dağlar aş, uzansın daha da şairin yolu.